əmsil olunacaq. Əli Abbas Rızazadə, Hacı Əliyev, Turan Bayramov, Osman Nurmagomedov, Magomedxan Magomedov, Georgi Meşvildəşvili və Yunan Roma güləşində 5 idmançımız olacaq Murad Məmmədov, Həsrət Cəfərov, Sənan Süleymanov, Rafiq Hüseynov və Sabah Şəriyyət. Onlardan üçü məhz İstanbulda lisenziyaya sahib çıxdılar və qadın güləşində də artıq biz təmsil olunacaq. Maria Stanik, Olimpiyaların 4 qat mükafatçısı, 2 gümüş, 2 birinci olan Maria Stanik, 2 qat dünya çempionumuz növbəti Olimpiya medalı üçün Fransa paytaxtında mübarizə aparacaq. Afərin Maria. Gözləyirdik bunu Mariyadan və indi medalla təqdim olunur Maria Stanika. Azərbaycan Güləş Federasiyasının vitse prezidenti Namiq Əliyev həmin medalı Maria Stanika təqdim etdi. Hələ də özünə gəlməyib. Çox təsirlənib. Bizi təsirləndirdi Maria. Çox duyğulu anlar yaşanır hal-hazırda İstanbulda. Bax, belə bir uğur. 5 qarşılaşma keçirdi Maria Stanik İstanbulda. Onların 4-ündə tam xal üstünlüklə rəqiblərinə bir xal vermədən qalib gəlməyi bacardı. Yalnız dünən yarım final qarşılaşmasında istədiyini ala bilmədi və ümid edildi ki, Maria Stanik bundan öncəki 4 olimpiyalarında olduğu kimi Parisdə də azarkeşlərimizi sevindirməyi bacaracaq. 35 yaşlı güləşçimiz 5-ci medala doğru gedir, artıq lisenziya var və ümumilikdə güləşçilərimizin lisenziyalarının sayı 12-yə yüksəldi. Bundan öncə lisenziya qazanan idmançıların adlarını isə mən bir qədər öncə saladım. Bütün iştirakçılarımıza, bütün güləşçilərimizə, bütün idmançılarımıza, olimpiyaçılarımıza Parisdə uğurlar arzulayırıq. Və son anda, son şansından istifadə etdi Maria Stanik və bir qədər öncə yekunlaşan qarşılaşmada Emanuel